Birinci olarak Roy nöqtə az saytı üçün. Ah, gedim saxlama, mənə ümid bağlama. Gözlərin qurbanı olum, mən öləndə ağlama. Burax gedim saxlama, mənə ümid bağlama. Gözlərin qurbanı olum, mən öləndə ağlama. Mən öləndə ağlama. Ölüm, ölüm, mən ölüm, sən yaşa qoy mən ölüm. Üzülmə başıma dönüm, sən yaşa qoy mən ölüm. Ölüm, ölüm, mən ölüm, sən yaşa qoy mən ölüm. Üzülmə başıma dönüm, sən yaşa qoy mən ölüm. Məhmədli Təbriz və Yalçın Production təqdim edir. Günlərin bir günündə, görüşlərin birində, gördüm ki, yoxsan dayanıb, əcəl sənin yerində. Günlərin bir günündə, görüşlərin birində, gördüm ki, yoxsan dayanıb, əcəl sənin yerində, əcəl sənin yerində. Ölüm, ölüm, mən ölüm, sən yaşa qoy mən ölüm. Üzülmə başıma dönüm, sən yaşa qoy mən ölüm. Ölüm, ölüm, mən ölüm, sən yaşa qoy mən ölüm. Üzülmə başıma dönüm, sən yaşa qoy mən ölüm. Saxlama, mənə ümid bağlama. Gözlərin qurbanı olum, mən öləndə ağlama. Burax gedim saxlama, mənə ümid bağlama. Gözlərin qurbanı olum, mən öləndə ağlama. Mən öləndə ağlama. Ölüm, ölüm, mən ölüm, sən yaşa qoy mən ölüm. Üzülmə başıma dönüm, sən yaşa qoy mən ölüm. Ölüm, ölüm, mən ölüm, sən yaşa qoy mən ölüm. Üzülmə başıma dönüm, sən yaşa qoy mən ölüm. Roy.az saytı üçün. Faribors, Xatami.